Ey gözüm, bax bu fəna mülkünə dünya deyilir. Hər kim aşıqsa bu mülkə, ona şeyda deyilir. Can ki bir fani olan varlığı canan bilsə, elə məcnun tanınır, xəlq ara rüsva deyilir. Cəhd elə verməyəsən ömrü hədər dünyada, səy elə axirətə topla səmər dünyada. Kim kimin aşiqi olmuşsa əgər dünyada, ona bir pillə yaxın, bəlkə də həmta deyilir. Allaha aşiq olunca demək Allah qulusan, Tanrı xəlq etdiyi varlıqlar içində ulusan, elə dəryasan, içi ləli cəvahir dolusan, belə şəxsiyyətə əlbəttə ki, dərya deyilir. Bəzi kəslər üçün amma bu cahan dəryadır və bu dəryada o kəslərsə duri laladır. Küllə aləm onların xatirinə peydadır. Səbəbi xilqət aləm belə məna deyilir. Biri oldurlərin Həzrəti Peyğəmbərdir. Şah-ı Mərdan Əsədullah biri Heydərdir. Həsənəynin adı aşıqlar üçün əzbərdir. Küllü məxluqara onlara müsəffa deyilir. Həm bu aləm sədəfinə elə gövhər gəlmiş, bu gəlişlə bütün aləmlərə zivər gəlmiş, o kəsin şəninə göydən yerə kılsər gəlmiş, ki həmən surədə çox türfə müqəffa deyilir. Belə vird ilə keçir şiəsinin ruzi şəbi, Cəaləllahu fədaki ləki ummi və əbi, O elə kəsdir ki, dünyada səbəblər səbəbi. O kəsə bint rəsul, Həzrəti Zəhra deyilir. Dərdin heç vaxtı gətirməbdi dilə, gizlindi. Olmayıb razı Əli hətta bilə, gizlindi. Dəfni gizlində olub, qəbri belə gizlindi. Samma bicadır ona sırrı məamma deyilir. O peyəmbər qızıdır, həm də Əli zolcasıdır. Anadır 11 imamə, bu həqiqət səsidir. Ruz-i məhşərdə onun razılığı tək bəs edir. Bu həmən mərtəbədir ki, ona əla deyilir. Nolə ya Rəb yetişə lütf-i inayət mənə də. Azərə kaş ki yetəydi bu səadət mənə də, o zaman qismət olar məncə şəfaət mənə də, şeirin üçün sələvat xəlqara qərra deyilir.